İlk öncə mən də sizə xoş gəldim deyirəm. Çox səmimi və gözəl görüntünüzə görə sizə təşəkkür edirəm. Bizi çəkdiyiniz üçün, işıqlandığınız üçün. Xoşamsınız Azərbaycana və bizə qonaq. Onu qeyd edim ki, həqiqətən də bu Azərbaycanda amputat futbol gec inkişaf etdi. Bunun qurucularından və bu gördüyünüz heyəti və bizim bir çox klublarımızın yaradıcılarından biriyəm. Çox əziyyət əməyim olduğu üçün. Ona görə düşünürəm ki, bu geniş şəkildə də inkişaf edəcək. Hal-hazırda Azərbaycan amputat futbolun bu heyətin rəhbəriyəm. Yəni bildiyiniz kimi bizim Azərbaycan torpaqları uzun müddət erməni işğalı altında olubdu, 30 ilə yaxın. Biz 93-cü ildə vətənə xidmətimizdən minə düşmüşəm, Qarabağ qazisiyəm, sağ ayağımı və sol ayağımı hətta 1/3 itirmişəm, mənim sol ayağımda zədə var. Yəni illər boyu, çox uzun illər evə qapanmışıq və həyata davamiyyətimiz olmadı. Çox sıxılırdıq. Amma bu futbolu yarandıqda biz həqiqətən də bu itirdiyimiz ayağımızı bu stadionda, yaşıl meydanlarda tapdıq. Həm çünki mən düşünürəm ki, dünya üzərində çox insan futbol həvəskarıdır. Futbola baxmayan insan azdır. Biz də futbol həvəskarı olmuşuq və çox sevindim ki, belə bir idman növü var. Mən və bildiyiniz kimi qazilərimizin çoxsu bu futbola çox böyük maraq göstərdilər. Həm də ki, Azərbaycanımızı təmsil edir, Azərbaycanımızın adını qoruyuruq, onun bayrağı, Azərbaycanımızın adı. Daxildə və bütün dünyada bunu tanıtmaq istəyirik. Həm futbolu sevərək, həm öz vətənimizi sevərək. Özüm həm oynayıram ki, başqalarına örnək olam. Çünki çox adam inanmır ki, biz bir ayağından çəli ilə futbol oynayırıq. Həm də mən düşünürəm ki, sadəlikdir. Nə qədər burada əziyyətim olsa da, nə qədər işim çox da olsa, istəyirəm ki, hər kəsə nümunə olam ki, uğur stadionda və çətinliklərlə qazanılır. Oturmağından ya nəsə diqqət göstərməklə yox, ancaq əziz sevmək lazımdır uğur üçün. O hadisəni həqiqətən də çox, belə deyim, gözləmirdik. Düz o turnirə çox böyük həvəslə hazırlaşmışdıq. Gecə, gündüz, istidə, soyuqda, yəni biz belə bir hazırlıq görmüşdük. Düzü uğuru bizə bəxş edən Allahdır və çəkdiyimiz əziyyətlərdir. Yəni istər dövlətimizin bizə qayğısı, diqqəti və bizə şərait yaratdığı bu şəraitlər əsas olmaq şərti ilə və biz özümüzdə güc tapdıq ki, Qarabağımızı azad etdiyimiz kimi Allah cəm şəhidlərimizin ruhunu şad etsin. Şəhidlərimiz o torpaqlarda can qoyduğu üçün biz də Azərbaycan bayrağı üçün və bu futbolda öz turnirimizdə canımızı qoymaq lazım olsa gələcək ki, orada yeri tutaq. Orada komandamızın ikinciyə çıxmasını mən təsəvvür edə bilmirəm. Yəni çox sevinc, orada Azərbaycan bayrağı dalğalandı, hər kəs sevindi. Çünki bu bizim ilk bir qələbəmizdir ki, Azərbaycana ikinci olaraq döndük. Bu da bizə həqiqətən də çox gözəl bir anlar idi.